Rəsmi Bakının Ermənistanın müharibə cinayətləri ilə bağlı mübarizəsi beynəlxalq ədalət platformalarında da davam edir. Haqa sülh sarayında dövlətlər arası arbitraj çərçivəsində ətraf mühitin geniş miqyasda məhvinə görə Azərbaycan tərəfindən Ermənistana qarşı başladılan iddia üzrə ilk rəsmi məhkəmə prosesi keçirilib. Azərbaycan ərazilərinin azad olunmasından sonra Ermənistanın ətraf mühiti məhv etməsi və onu qorumaması ilə bağlı dəhşətli dəlillər üzə çıxıb. Meşələrin qırılması, ağacların kəsilməsi və ekoloji çirklənmə ilə bağlı fəaliyyət Azərbaycanda 500-dən çox canlı təbiət növünü risk altında qoyub. Bu ölkə transsərhəd çayları çirkləndirməklə ərazilərimizdə biomüxtəlifliyə və canlı təbiətə zərər vurmaqda davam edir. Arbitraj çərçivəsində Azərbaycan pozuntulara son qoyulmasını və ətraf mühitin dağıdılmasına görə təzminatın tam ödənilməsini tələb edir.